İranın Azərbaycanın işğaldan azad edilən əraziləri yaxınlığında iri miqyaslı təlimlər keçirməsi ilə bağlı rəsmi Bakı narahatlığını ifadə etməsindən sonra cənub qonşumuz yüksək səviyyəli hərbiçiləri və ekspertlərinin hədəfləri açıq müstəviyyəyə keçib. Sanki İran uzun müddətdir bu narazlığın ifadə olunmasını gözləyirmiş. İran faktiki olaraq düşməni sevindirməklə məşğuldur. Cənub qonşumuzun Ermənistandakı səfəri gün ərzində nəfəs almadan bir-birin ardınca Erməni rəsmilərlə görüş keçirir. Ermən expertlər isə İranın Azərbaycanın hədələməsini böyük həvəslə şərh edir, mümkün ssenariləri qururlar. Hərbi hədədə sepaq generalları, ayətullahlar və İran expertləri aktivdir. Ötən gün fars expertlərindən biri Azərbaycanla mümkün müharibə zamanı İranın bir gündə 4000 raket ata biləcəyini bildirib və bu müharibənin cəmi 1 gün davam edəcəyini sosial şəbəkədə paylaşıb. Erməni və erməni pərəst media isə adı İranlı ekspert Sepahın rəsmisi kimi təqdim edərək böyük məmnuniyyətlə manşetə daşıyıb. Bu isə o deməkdir ki, İranın rəsmi və qeyri-rəsmi şəxslərin dilindən çıxan bir çox halda farsca ifadə edilən fikirləri şirdilərək müxtəlif dillərdə yayılmasının qayğısına erməni mediyası qalır. Yəni söz savaşı təqdim olunan səviyyədə deyil. Bu döyüşün hazırki gərginliyini düşmən mediyası körükləyir. Ancaq əlbəttə ki, düşmənin şirtdəməsi təbliğatı üçün İran rəsmiləri, ekspertlər də əsas verir. İran niyə narahat olub? İran rəsmiləri bu məsələdə heç bir ciddi, tutarlı və açıq ittiham səsləndirmirlər. Yalnız ehtimal olunur ki, Azərbaycanın işğaldan azad edilən ərazilərində Ağıllı kənd layihələrindən bir-ikisini İsrail şirkətlərinə həvalə etməsindən narahatdılar. Güya İranın sərhədlərimiz yaxınlığında bu boyda meydan oxumaya səbəb İsrailin sərhəd ərazilərindəki bərpa prosesi zamanı Tehranə təhdid yaradacaq hansısa təsiratlar qura bilməsi ehtimalıdır. Bu bir mənalı olaraq bəhanədir. Mossad İranı başdan-başa izləyir, hətta ən məxfi məlumatları ələ keçirə bu ölkənin göbəyindən nüvə alimini qətləyə bilər. Üstəlik, elə bu gün Sepahın raket mərkəzinə yanğın deyil, partlayış baş verdiyi haqqda dəqiq məlumat da peyk görüntüləri ilə bircə İsrailin rəsmi qurumlarında deyil, ekspert mərkəzi yaydı. İranın məxfi hərbi obyektləri, anbarın İsrailin hətta ekspert mərkəzləri tərəfindən izlənilirsə, Tehran indi nəyə narahat olur ki? İran 44 günlük müharibə zamanı Ermənistana silah-sursat daşımasına həyata keçirən zaman bilməli idi ki, Azərbaycanı hər cür yardım edən İsrail mütləq son nəticədə qarşılığını alacaq. Başqa şəkildə və açıq danışsaq, 44 günlük savaşda İran Ermənistanas səssiz dəstək verdi. Həm silah, həm maddi, həm də texniki, həm də kommunikativ paralel olaraq Azərbaycanın yanında İsrail vardı. Fakt odur ki, İran siyasəti iflasa uğradı. 30 il boyunuz Azərbaycanla qarşı tutduğu mövqeyi yürütdüyü siyasət pusuldu. İran mollalarının Azərbaycan torpaqlarının işğalda qalmaması üçün çalışmaları suya düşdü. Biraz da açıq danışsaq, İsrail Azərbaycanı, İran isə Ermənistanı dəstəkləyir, amma fərq də vardı. İsrail Azərbaycanla beynəlxalq uyğun, uyğun əməkdaşlıq edir. Biz silah istəyiriksə, İsrail satır. Məs satır pulla. Sadəcə İsrail bizi güclərin qanunu tələblərinə qarşı çıxaraq Azərbaycanə silah satmaqdan imtina etməməklə dostluğunu nümayiş etdirir. İran isə Ermənistanə yardım edir, dəstək verir. Nəticədə 30 ilə yaxın müddətdə Qafqazda İsrail-İran çölcə qarşıdurması yaşandı və İsrail qalib oldu. Bunun günahı isə əlbəttə ki, İrandadır. İran səfini düzgün seçməmişdi. Mədəniyyət, tarix, ədəbiyyatı bir olan müsəlman qardaşlarını qoyub Ermənistanla əməkdaşlıq etmək və Azərbaycanlıların əzab vəziyyətini uzatmaq siyasəti mütləq iflas olmalıdır. İran anlamalı idi ki, ən azı 1994-cü ildən əsrin müqaviləsindən sonra Azərbaycanla qarşı siyasətini dəyişdirməli və Bakı ilə tarixi bağlılığa söykənən səmimi siyasət qurmalı idi. Çünki ərazisi, əhalisi və regional baxımdan düşməndən qat-qat potensialı olan Azərbaycan qısa müddətdə öz gücünü bərpa edəcəkdi. Bütün bu siyasətin nəticəsi olaraq 90-ci illərdən Azərbaycanın İsrail ilə yaxınlaşmasına səbəb oldu. İsrail də fürsəti qaçırmadı. Bütün dünyada ən böyük güc olan Yahudi diasporu Azərbaycana misilsiz dəstək verməyə başladı. İsrail öz texnologiyalarını Azərbaycanla bölüşdü. İşəyə yerə çatdı ki, bu ölkənin ən ağlılı şəxslərindən, milli ideoloqlarından məşhur simala Türkiyəyə qarşı kəskin mövqedə duranlar belə Azərbaycanın bir nömrəli dostuna çevrildi. İran tərəfsiz Azərbaycanı uduzmadı ki, Ermənistan da Qərblə ciddi işlər görməyə başladı. ABŞ-ın dünyada ən böyük səfirliyə Ermənistanda yerləşir. ABŞ-ın MDB-də ən çox laboratoriyaları Ermənistandadır. 2015-ci ildən başlayaraq Ermənistan da İranın bölgədə sürətlə uduzduğunu gördü və bütün vasitələrlə asıldığını azadmağa başladı. 2017-ci ildə Ermənistan Avropa Birliyi ilə aşağı səviyyədə olsa saziş imzalandı. Avropa və ABŞ sivil toplumlara kütləvi şəkildə ölkəyə buraxıldı. Hətta İsrail də səfirlik açıldı. İran ailmədi, yaxud illərdir yanlış mövqeyə sestiyini etiraf edib siyasətində redaktələr etmək əvəzinə 44 günlük savaşda gizli müharibəni davam etdirdi. Səbəb yalnız İsrailisə İran İsrail bölgəyə buraxmamaq üçün daha fərqli ədalətli beynəlxalq hüquqa və İslam həmrəyliyinə uyğun olaraq Azərbaycanla əməkdaşlığı ön plana qoymalı idi. 44 günlük savaşdan sonra Sepahın rəsmi mövqeyi necə oldu? Qarabağda ermənlərə status mütləq olmalıdır, Ermənistanın ərazi bütövlüyü İranın qırmızı xəttidir və s. 30 il işğal müddətində İran rəsmilərinin Azərbaycanla bağlı mövqeyi bel olub. Ən yaxşısı da Azərbaycan ərazi bütövlüyünü dəstəkləyir sözü onların ağzından naqqaşla çıxarılıb. Sepah 30 il ərzində bir cəhd etd də olsun Azərbaycanın ərazi bütövlüyü qırmızı xəttimizdir sözünü dilə gətirməyib burada Azərbaycan da casus şəbəkəsi ölkəyə küllük miqdarda narkotik ixracını əvəzinə Ermənistana yatırımlar, kreditlər, meqalayihələr, yardımlar da əlavə edin. İran İsrailə necə sevindirir? İran hazırçı hərbi meydan oxuması, Azərbaycanla sərhəddə küllük miqdarda hərbi texnika, puar raket və s. izümlənməsi 4000 raket hədəsi reallıqdan uzaqdır. Əslində İranın bu mövqeyi İsrailin və Qərb in maraqlarına xidmət edir. Ona görə ki İsrail artıq bir neçə ay öncə İranə hərbi zərbə endirmək üçün tam hazır olduğunu elan edib. Abşla bu mövzu dəfələrlə müzakirə olunub. İranın Azərbaycanə qarşı hər hansı hərbi cəhdinin ilk saniyələrində İsrail bu ölkəyə ağır zərbə endirmək üçün unikal şans qazanacaq. Artıq İsrailə dur deyən olmayacaq. Əksinə Abışda başda olmaqla bir çox ölkə əməli hərbi fəaliyyətə keçəcək. Türkiyə heç bir halda bir tərəf mövqeyi tutmayacaq. Ən azı şüa bəyannaməsi var və bütün Azərbaycan ərazisi Türkiyənin hərbi himayəsi altındadır. NATO-nun 2-ci Əmköy ordusuna və güclü puallara malik Türkiyənin qarşısına almaq Ukraynanın mülkü təyyarəsinə düşmən obyekti sayan, təlim zamanı çaşıb öz gəmsinini məhf edən İranın həddi deyil. Pakistan Azərbaycanı hər zaman müdaxilə zamanı tək qoymayacağını artıq sübut edib. İsrail qeyri-rəsmi, Pakistan da rəsmi rəsm olaraq nüvə gücüdür. İran Azərbaycanı raket uçurmaq hədəsi ilə Bakının müttəfiq olan dünyanın ən azı 2 nüvə gücünə qarşı çıxa bilərmi? Əlbəttə şərt olaraq sıraladığımız bu bölgədə indi yazacağımız məsələ 1-ci olmalıdır. Yəni İran əhalisinin yarısı azərbaycanlılardır. İranda yaşayan digər türk qovumlarının da burada əlavəsə İran əhalisinin 60% alınır. Azərbaycanlar eyni zamanda İran ordusunun onurğa sütunudur. İranın Azərbaycana qarşı hər hansı aqressiyası zamanı bu ölkə daxilində rəsmi olaraq partlayış baş verər. 40 milyonluq Azərbaycanlının milli duyğularının oyanıb kütləviləşməsi sözünün bütün mənalarında bir anda baş verə bilər. Bir sözlə İranın son addımları yalnız Tehranın düşmənlərinin əlinə oynayır.